Gündəli həyatımızda tez-tez inflyasiya anlayışı ilə rastlaşırıq. İnflyasiya nədir? Bu, əhali tərəfindən istehlak edilən məhsul və xidmətlərin ümumi qiymətlərinin artmasıdır. Bəs hər hansı məhsulun qiymətinin artmasını ayrılıqda inflyasiya adlandıra bilərikmi? Kərə yağının qiyməti artıb, pendirin qiyməti düşübsə, bu inflyasiyadırmı? İnflyasiyanı izah etmək üçün ilk növbədə istehlak səbəti anlayışından başlayaq. İstehlak səbətinin tərkibi 3 hissədən ibarətdir. Ərzaq, qeyri-ərzaq məhsulları və xidmətlər. Bu hissələr isə öz növbəsində komponentlərdən ibarətdir. Hər bir komponent səbətdə xüsusi çəkiyə malikdir. İstehlak səbətinə daxil olan bu komponentləri və onların xüsusi çəkilərini bir qayda olaraq dövlət və qeyri-dövlət statistik qurumları əhali arasında sorğu keçirməklə müəyyənləşdirirlər. Ona görə də hər bir ölkənin istehlak səbətinə daxil olan məhsul və xidmətlər digərlərindən fərqlənir. Azərbaycanda isə istehlak səbətinin tərkibi Dövlət Statistika Komitəsinin ev təsərrüfatları arasında keçirdiyi sorğuya əsasən müəyyən olunur və Nazirlər Kabineti tərəfindən təsdiq olunur. İndi isə inflyasiyanın hesablanma qaydası ilə tanış olaq. Bunun üçün səbətdə olan hər bir komponentin xüsusi çəkisini, onun müvafiq dövr ərzində baş verən qiymət dəyişməsinin faizlə ifadəsinə vuraraq müəyyən bir rəqəm alırıq. Sonra hər bir komponent üzrə alınan rəqəmləri toplayaraq yekun nəticə əldə edirik. Bu, inflyasiyanın səviyyəsini əks etdirir. Bunu sadələşmiş misalda daha ətraflı izah edək. Tutaq ki, bizim səbətimiz 6 məhsuldan ibarətdir. Onlardan 3-ü yağ, pendir və süd olmaqla ərzaq, İkisi ayaqqabı və paltar olmaqla qeyri-ərzaq və restoran xidmətləri olmaqla xidmətlərə aiddir. Bunların hər biri səbətdə müvafiq çəkiyə malikdir. Gəlin 2016-cı il üçün illik inflyasiyanı hesablayaq. Bunun üçün bizə adını çəkdiyimiz məhsulların 2015 və 2016-cı illərdəki qiymətləri lazım olacaq. Daha sonra hər bir məhsulun, məsələn, yağın qiymətinin 2015-ci ildən 2016-cı ilə faiz dəyişməsini onun xüsusi çəkisinə vururuq. Eyni prosesi səbətdə daxil olan digər məhsullar üçün də tətbiq edirik. Sonda aldığımız rəqəmləri toplayırıq. Bizim misalda bu 10. Başqa sözlə, illik inflyasiya səviyyəsi 10% təşkil edir. Bu da o deməkdir ki, biz 2016-cı ildə 2015-ci ilə nisbətən eyni istehlak səbətimiz üçün 10% çox pul xərcləyirik. İndi isə əvvəldə qoyduğumuz suallara qayıdaq. Bizim misalda görünür ki, istehlak səbətinə daxil olan bir məhsulun qiymətinin 28% artması ümumi inflyasiyanın 28% olması demək deyil. Çünki səbətə daxil olan digər məhsulların da qiymətlərində dəyişmələr ümumi inflyasiya səviyyəsini müəyyən edir.